Sabirabad rayonunun Mürsəlli kənd sakini 1991-ci il təvəllüdlü İsmailova Aygül Mikayıl qızı Kürt çayında batıb. Yaxınlarının bildirdiyinə görə Aygül İsmailova ruhi xəstə olub və çayın sahilində gəzərkən ayağı üdürəyərək suya düşüb. Bu hissələrdə bu gezən atası gəlib baxıb bu hissələrdə qayanın altı uçub su yuduğuna görə. Oradan yıxılıb o qayanı bir tərəfində sındırıb, indi çəkə bilmişsə orada bak görüşür. Oradan da sürüşüb ora düşüb. Düşmə yerləri izlər də qalıb orada, hamısı qalıb. Onun özü tapılmasa da ayaqqabısı batdığı yerdə bir neçə metr irəlidə tapılıb. Qızın axtarışlarını isə Fövqəldə Hallar Nazirliyinin sularda xilas etmə xidmətinə əməkdaşlar cəlb edilib. Hələlik axtarışlar heç bir nəticə verməyib. Şaxtalı havada xilas etçilərin işinə ciddi mane olur. Axtarışlara fasilə verilib. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.